Bunun Qaxın Dəymədağlı kənd ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi olub. Zaqatalanın Yuxarı Tala kənd sakini 33 yaşlı Bəhruz Ramazanov VAZ-2109 markalı avtomobillə Bakı istiqamətində hərəkətdə olarkən idarəetməni itirib. Nəticədə maşın yolun kənarındakı ağaca çırpılıb. Qəzadan sonra avtomobilin ön hissəsi alışıb. Sürücü Bəhruz Ramazanov və avtomobildə olan sərnişin, sürücünün həmkəndlisi 32 yaşlı Ruslan Muradov aldıqları müxtəlif dərəcəli ağır bədən xəsarətlərindən hadisə yerində dünyalarını dəyişiblər. Digər sərnişinlər 29 yaşlı Həsrət Kərimov və 40 yaşlı İlqar Əhmədov isə Qax Mərkəzi Rayon Xəstəxanasına aparılıblar. Yaralılar xəstəxananın cərrahiyyə şöbəsinə yerləşdirilib, vəziyyətləri orta ağır qiymətləndirilir. Faktla bağlı Dövlət Yol Polisi İdarəsinin Baş İstintaq və Tədqiqat bölməsində araşdırma aparılır. Və çox təəssüf ki, davam edirik yenə yol nəqliyyat hadisəsi ilə. Lənkəranda da yol qəzası bir gəncin ölümü ilə nəticələnib. Hadisə axşam saatlar